Qırğızstanda ötən sutka yeni növ koronavirusa daha 13 nəfər yoluxub. Bigaz Trend-dən xəbər verir ki, bunu ölkənin Səhiyyə Nazirliyinin İctimai Səhiyyə İdarəsinin rəhbəri Aynura Akmatova deyib. Onun sözlərinə görə ölkədə koronavirusa yoluxanların ümumi sayı 769 nəfərə çatıb. Aynura Akmatova qeyd edib ki, Ötən gün həmçinin 23 nəfər koronavirusdan sağalaraq evə buraxılıb. Onların hamısının təkrarlı testlərinin nəticələri mənfi olub. Ümumilikdə ölkədə 527 nəfər koronavirusdan sağalıb. Qeydədəki Qırğızistanda koronavirusdan 8 nəfər dünyasını dəyişib. Ötən gün ölkədə koronavirusdan ölüm halı qeydə alınmayıb.